Rusiya hava hücumundan müdafiə qüvvələri ötən gecə Rusiya ərazisi üzərində 47 Ukrayna pilotsuz təyyarəsini məhv edib. RTV Müsavat.com-a istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, Bryansk vilayətində 24, Belqorodda 5, Kursk və Rostov vilayətlərində 2, Krasnodar diyarında 1 və dəniz üzərində 13 pilotsuz təyyarə məhv edilib, deyə nazirliyin yaydığı rəsmi məlumatda qeyd olunub.